Bu qəmləri Allah ona görə qərar verib ki, biz bu qəmlərin səbəbini tapaq və səbəbinə görə qəmlənək. Pis qəmin səbəbi də pisdir və o səbəbinə görə qəmlənmək yaxşıdır. Başa düşürsün, səbəb niyə məndə var? Buna görə qəmlənmək. Bir nəfər deyir, mən alimlərdən birindən eşitmişəm, deyir, gördüm ki, mənim ürəyimdə paxıllıq var. Hiss elədim özüm. Çox narahat oldum. Məşəddə idim, getdim İmam Rızanın hərəminə, bilmirəm neçə gün getdim, gəldim, getdim, gəldim. Dedim, axı, mən özümə yaraşdırmıram bunu. İstəmirəm bu məndə olsun. Narahat idim. Narahat demək olmaz, qəmli idim. Narahat pis şeydir. Qəm insanı narahat eləmək həddi olmamalıdır. İçimdə bir narahatçılıq sözünü biz işlədirik, amma bu məni yəni, Allaha sığınmağa vadar elədi. Getdim İmam Rızanın hərəmində dua elədim filan, sonra yatdım bir yuxu gördüm ki, bir əqrəbi tikə-tikə eləyirəm, öldürürəm. Getdim bir Arifə danışdım yuxumu, dedi ki, sən yəqin ki, hansısa bir pis xislətinlə mübarizə aparırdın, qələbə çaldın. Dedim, hə, mübarizə deyəndə gedirdim elə Allaha deyirdim dərdimi. Yanındakılar soruşur ki, yaxşı ondan sonra deyir, heç bir daha təsiri yox idi. Gördüm ki, məndə həmin o his aradan gedib, məhv olub aradan gedib, xilas oldum o hissdən. Bəzi insanlar var ki, mənfi qəm özündə görən kimi ona narahat olur ki, bu niyə məndə var, tez xilas olun bundan. İkinci qəm çox möhtərəm bir qəmdir. Dayan bir pis xislət özündə tapanda, bir qəmli hal özündə tapanda, dayan onun üzərində, qəmgin ol və bu qəm səni paçlayacaq. Bir şərtlə ki, məyus olmayasan. Adamlar var, mən görmüşəm, görürsən, məsələn, özündə pis xislət tapır, görür ki, məndə pisliyi var, bir, iki, üç, başlayır ki, əşi, məndən hissən çıxmayacaq, qəmə batır, məyusluq qəminə, bu pis şeydir. Yox, qəmi gördün ki, özündə bir mənfi xislət var, o səni incidir, o mənfi xisləti görəndən sonra narahat olub, onu Allaha təqdim edirsənsə, o qəm özü adamı təmizləyir, paçlaşdırır. İnnəl mümin yusbihu xəzinən və yumsi xəzinən. Ələl-əsələm buyurur. Mümin gecəni sübh edir qəmlə, gündüzü də axşama çatdırır qəmlə. Yenə də deyirəm, günü qara mənasında deyil ha bu. Çünki çox hədislər var ki, mümin həmişə şaddır. Burada da deyir, qəmlidir. Bu necə başa düşək? Belə başa düşək. Mümin böyük bir sevincin içindədir. Nə üçün? Çünki uca hədəfə doğru hərəkət eləyir, əbədiyyətə doğru. Günü-gündən vüsal anı yaxınlaşır, Allaha qovuşacaq, şaddır, sevinclidir, yolu şadlıq yoludur. Bu yolda qabağına maniyələr çıxır, içində olan mənfi xislətlər, qəmlər. Bu maniyələri aşır, bu maniyələr adama qəm gətirir, amma o ümumi sevincin içində həzm olur, bir-bir o maniyələri aşır və belə olur ki, qəmlə sevinc iç-iç olur bunun həyatında. Hədəfə çatmaq sevinci ilə maniyələrin qəmi bir-birini tamamlayır. Bu sevinc o qəmə qələbə çalır. Ona görə də demək olar həmişə şaddır, demək olar həmişə qəmlidir. Şaddır ona görə ki, məqsədə doğru hərəkət edir, məqsədi ucadır, əbədiyyət qarşıda onu gözləyir, hədəfə yaxınlaşdıqca onun istiliyi vurur, hərarəti düşür qəlbinə, sevinc gətirir ona, eyni zamanda əl-ayağına dolaşan xislətlər də var ki, onlar da onu qəmləndirir. Bu sevinclə o qəmə qələbə çalır. Bu proses özü şaddıq gətirir insana. Sanki bir labirintin içində hərəkət eləyir, çevrilir, olur bir əyləncəli oyun. Oyunun içində sənə xoşa gəlməz hallar baş verir, elə deyil. Sən bir əyləncəli oyunu oynayırsan, amma maniyələr də var. Maniyə anında hələ adı oyunda. Maniyə anında sən narahat olursan da bir anlıq. Amma məyus olmursan, o maniyəni keçirsən, çevirirsən onu sevincə. Oyunun sevinci o maniyənin qəmi ilə iç-içədir. Həyatda belə bir əyləncəli oyun kimidir.
İnsan özündə pisliklər görür, ona görə qəmlənir, buyurur ki, la yuslihuhu illə, ya la yuslihu lahu illə zalik. Buyurur ki, mömini bu qəm islah edir, təmizləyir. Məndə niyə bu pislik var? Bunun üzərində qəmlənməyə dəyər. Amma qaçmaq lazım deyil. Məsələn, gəlirdir ki, gecə namaza dururam, gecə ibadətinə. Dururam, dəstəmaz alım, gəlim diyanım namaz qılmağa, hamı yatı baxım. Ürəyimə gəlir ki, mən üstün adamam, cəmatın gözü yuxudadır, mən ibadətə qalxmışam. Yəni, özündə bu mənfiliyi görür. Bəzən mənə deyirlər ki, elə vaxtda canamazımı yığışdırıb gedib yatıram. Çünki bundansa yatsam daha yaxşıdır. Gecə namazını edirəm ki, mənə qürur gətirəcək. Bir alimin məsləhətindən istifadə edirəm belə adamlar üçün. Deyir ki, elə bil ki, uşağında məsələn bir əsmə var. Məsələn, aparmışsan onu həkimə, danışırsan ki, uşaqda belə bir hallar olur. Həkimə aparan məqamda həmən o hal onu tutur, əsmə başlayır. Həkimə deyirsən, baba, bu halı deyirdin. Deyir, mən belə adamlara deyirəm ki, sən ki gecə ibadətə durmusan, bu halı gözündə gördün, çox yaxşı, narahat olma. Deyirən Allaha ki, ilahi, baba, görsən, hələ mən sənin qabağında ibadətə durmuşam, indi mən bu vəziyyətdəyəm. Gör, başqa vaxtlarda necəyəm. Və təqdim elə ona Allaha ki, məndə var, qorxulu deyil, pisliklər var da insanda. Ana görəndə ki, uşağı əsir, həkimin yanından qaçıb çıxıb gedir, xeyr. Daha da ümidlənir ki, bax, müalicəsinin yolunu həkim ona təqdim eləsin. Pisliklərin qəmi yaxşıdır, o halda ki, bu qəmi götürüb aparasan Allaha təqdim eləyəsən. Allah islah eləyəcək. Çoxu gəlir bir dənə tabletka istəyir ki, mən filan şeydən necə azad olum, elə bilir ki, mən sehirbazam, nəsə bir hərəkətimlə onun rəyindən çıxardacam. Elə deyil, səndə bu xislət var, bu narahatçılıq var, bu narahatçılığın üzərində diyan. Getdinən Allah, mən istəmirəm mən belə olum. Getdinən, mən istəmirəm, mən narahatam, mən özümdə bu pis xisləti həzm eləyə bilmirəm. Yaşamaq istəmirəm mən bundan. Allaha bunu denə, onda görəcəksən münacatın daha yanğı ilə olur. Bu qəmi bəhanə elə ki, Allahla danışasan. Bu qəmi bəhanə elə. Pisliyin yanında qəm çək, amma ümitsiz olma, narahat olma. Narahatlıq pis şeydir. Bu qəm adamı yüngülləşdirəcək. Allah bu pislikləri bəhanə qərar verib ki, biz onun qapısına gedək. Günah bəhanədir. Pis xislət bəhanədir ki, ondan qaçmayaq. Bunu bəhanə eləyək, söz açaq Allahla danışmağa. Allahla münacat eləyək. Allaha denən ki, yaxşıların Allah olmağa nə var ki? Sən mənim kimi insanı dəyiş ki, dünya hamısı heyrətdənsin ki, bu da düzəldirsə, deməli Allah çox rəhəmlidir. Rəhmətin məndə göstər. Rəhmətin məndə göstər. Cəmat desin, doğrudan Allah nə qədər rəhəmlidir ki, bunu da dəyişdi, bağışladı. Mənim kimi günahkarı bağışladı. Pisliklər insana qəm gətirir. Amma pisliyi görən kimi pislikdən Allaha pənah apar. Narahat ol, bu mənfi qəmi müsbət qəmə çevir. Sözüm budur ki, qəmivə görə qəmlənəsən. Qəmivə görə. Nalayiq bir qəm düşüb ürəyvə, nalayiq, sənə yaraşmır bu qəm. Qəmin özünə görə qəmlənəsən ki, bu nə qəmdir, mən boyda kişi, mən boyda insan, gör nəyin dərdini çəkirəm. Bu dərd çəkmək və dərd çəkəndə Allah o dərdi aradan aparır, təmizləyir səni. Məsələn, Allah bəzən özü belə tərtib eləyir ki, yaxın adamlarımızdan zərbə alırıq.
Dostlarımızdan zərbə alırıq, yaxınlarımızdan zərbə alırıq. Bu nə üçündür? Bu onun üçündür ki, insan başa düşsün ki, doğrudan da bu dünya üçün deyiləm mən. Bu dünya vəfasız aləmdir. Doğrudan da mənim əsas yerim bura deyil. Allah ümidləri başqalarından qırır, ona görə yox ki, sən bədbinliyə düşəsən, deyəsən ki, heç əlimin duzu yoxdur, filan oldu, başlayasan, çatana şikayətlənəsən. Bunun üçün eləmir. Allah sən ümidləndiyin adamlardan vəfasızlıq, belə bir tənzimləyib ki, vəfasızlıq görürsən, nankorluq görürsən, bunu görəcək, hamı görəcək, az ya çox. Ondan sonra deyirsən, hə, elə bundan məlumdur ki, bu dünya qalmalı yer deyil. Səni bu dünyadan qopartmaq üçün sənə vəfasızlıqlar yaşadır. Vəfasızlığın bir qəmi var da, doğrudan da ağırdı adama, bir ömür görsən, yaxşılıq elədiyin bir adam, elə bir addım atır sənə qarşı ki, qalırsan belə. Narahatçılıq. Bu narahatçılığı çevir müsbət qəmə, denən ki, hə, mənə bunu başa salmaq istəyirsən ki, bu dünya vəfasız bir yerdir, qalmalı yer deyil, mənim yerim deyil. Başda axirətin həsrətini çəkməyə. Axirətin qəmi oldu müsbət qəm. Bivəfadır çün bu aləm, kimdən istərsən vəfa. Bivəfadır çün bu aləm, kimdən istərsən vəfa. Bivəfa aləmdə sən yar o vəfadar istəmə. İki şair yazıb, biri Nəsimidir, biri Füzulidir, səhv eləmirəmsə. İkisi də eyni məzmunda yazıb. Vəfa hər kimsədən kim istədim, ondan cəfa gördüm. Kimi kim bivəfa dünyada gördüm, bivəfa gördüm. Bu, yolu getmiş insanların qənaətidir. Bu, deyir, aləm vəfasızdır. Bu, aləmin səni qarşılamaq gücü yoxdur. İçində olan 5 nəfər, 3 nəfər də sənə qarşı vəfasızlıq eləyəcək. Gəmlərin deyir batıb, bəlsin gəmləri batıb, nə olub məsələn? Neçə il yaxşılıq elədiyim dostumdan gözləməzdim. Bəli, bunun təbiidir birinci qəmi gəlməyi. Mən demirəm, biz robot kimi olaq, yox, qəmi gəlməli. Amma o anda ged Allaha pənah apar, bu qəmi apar, denən, hə, mənə başa salmaq istəyirsən ki, dünyaya arxalanma, qop dünyadan başa düşdüm. Bu qəmi çevir axirət qəminə. Denən, doğrudan da elə bir aləm var ki, orada vəfasızlıq yoxdur. O aləm belə deyək, sənə xidmət eləyəcək, tam Allahla özvü aram elə. Allah hərdən bizi qırır başqalarından ki, ona bağlanıq. Əla biz zikrillah tətməinnül qulub. Sən əvvəldən əla biz zikrillah tətməinnül qulub tərcüməsi budur, Quran ayəsidir ki, qəlb Allahı yad eləməklə aram olur. Mən əvvəldən səhv getmişdim, onunla, bundan aram eləyirdim özümü. Sən istədin ki, mənə başa salasan ki, məndən başqa heç kəs səni aram eləməyəcək. Heç kəs. Çox gözləntidə olursan dünyadan, onda mənfi qəm gəlir sənin ürəyinə. Mənfi qüssə gəlir, sən də onu müsbətə çevir. O münacat halında ki, la hissə, mən li qeyruk nədir? İmam ələl-əsəlam Kumeyl duasında deyir ki, səndən başqa kimim var? Bunu əvvəldən başa düşən adamlar bilir ki, əvvəldən Allahdan başqa heç kəs yoxdur. Başa düşməyənlər mütləq arxalandıqlar adamlardan zərbə alır ki, desin mən li qeyruk, səndən başqa kimim var? Ona görə də sən, kimsə sənə nankorluq eləyəndə narahat oldunsa, bu narahatçılığı götür, apar, çevir müsbət qəmə. Deyilən, mən li qeyruk, səndən başqa kimim var? Allahın qəmi ilə yaşa ki, nə vaxt sənə qovuşacam? Bir də görsən, elə hala düşəndə sənə nankorluq eləyən özü gəldi sənin ayağı və sən indi heç əhəmiyyət vermirsən. O mənada yox ki, onu təqqir eləyəsən. Yox, cəmatdan da küsməyin çox. Dostu olduğu kimi qəbul elə. Adam Allahla olanda küsmür də çox. Cəmatdan da çox küsmür, incimir. Əksin ona pisliyə eləyənlərə yaxşılıq eləməkdə davam eləyir. Bizim böyüklərimizin hamısı belə olub.
Mərvan olmayan zülmü İmam Səccada eləmişdi. Ona qarşı təqiblər başlayanda birinci ev kora pənah apardı İmam Səccadın evi oldu. Bunlar belə adamlar idi. Bunlara pislik eləyənlər hamısı deyir ki, dar günümdə başqası mənə pislik eləyəndə pənah yerim yenə bunların qapısıdır. Belə olub, həmişə belə olub. Bunlara qalmayan pislikləri eləyən, mən oxumuşam bunların həyatından çox əhl-i beytin, belə hallar çox olub. Ən pislik eləyən adamlar da axırda fərrəni fırranıb, belə bizim dilimizdə söz var, gəliblər bunların qapısına. Bunlar da üzünə vurmayıb ki, dünən belə idi. Bu kiçik adamların işidir, başlasın keçmişi qurdalamağa da gəlib. Gəlibsə sən də onu qəbul elə. Biz kimləri qəbul eləyiblər? İbn-i Ziyada şəfayət eləyib İmam Hüseyin əleyhissalam. Cəzadan xilas eləyib. Sonra da İbn-i Ziyad İmam Hüseyini qətlə yetirib. Mənfi qəmi müsbətə çevir. Mənim evim yoxdur, neçə ildir kirayədə qalıram, qəm gəlib ürəyvə dolanda. Ged Allahın qapısına denən bu dünya ümumiyyətlə kirayə evdir də. Kirayədir. Sənin o axirət mənzillərin qəmin çəkmək istəyirəm. Görsən, mənfi qəm çevrildi oldu, müsbət bir qəm. Çevrildi oldu. Şadlıq. Bunun mexanizmini öyrənib bacarmaq lazım idi. Lazımdır. Allahın da belə bir işi var ki, adama mənfi qəmlə imtihan edir. Sən onu müsbətə çevirəndə baxır, fəxr edir mələklərə. Deyir, görsünüz, necə gözəl bəndədir bu. Heç kəs pislikdən məyus olmasın. Elə bir insan yoxdur ki, onun içində, mən bir dəfə bunu sizə demişəm Ramazan ayında, maddə ilə ruh bir-birinlə təmasa girdiyi cisimdən ruh. Bunların təması nəticəsində istər-istəməz pisliklər cüzərir. Necə ki, bir bağı sulayırsan, yanında tikan da çıxmağı qaçılmazdı. Başıra vurmursan ki, vay, tikan çıxdı. Deyirsən, təbiidir də tikan da çıxır, gedirsən tikanları qopardıb çıxardırsan. Sən də özündə pislik görəndə narahat ol, bu həddə qədər ki, bu niyə məndə var, get təmizlə, birini təmizləyirsən, biri gələcək. Əvvəldən sizə xəbər edirəm. Biri gələcək, növbətisi gələcək, başı tutub qəmlənmək, əşi yox, mən nə gün deyəm. Nə gündə sən Allaha denəm. O da desin ki, elə mənə bu lazımdır. Bu sözü deyəsən ki, mən səni təmizləyim, mən səni paçlaşdırım. İnsan biləndə ki, kimin qonağıdır, elə bil ki, möhtəbər, möhtərəm bir insan səni evinə çağırıb, sevincindən dərvə sığmırsan. Çünki mən filan kəsim qonağıyam, möhtəbər bir insan. Və sənə gətirir qabağa yemək qoyur. Yemək qoyanda birdən dağılır, biraz üstün batır. Sən ki, onun yanındasan və onun evindəsən, onun sevinci sənə deyirsən ki, heç nə olmaz olsun da 100 dənə paltarım batsın. Əsas sənlə, sən məni dəvət eləmsən. Allahla da bu məntiqlə davransaq, Allah bunu istəyir bizdən. Bir də görürsən ki, bizim problemlərimizi ona görə həll eləmir ki, biz problemin qəmindən azad olmuruq. Sən demə bu problemi bizim başımıza gətirib ki, biz qəmlənməyək. Bir hala çataq ki, deyək, eyb yoxdur, səndən gəlir, xoşdur. Bunu deyən kimi bəzən düyün açır. Düyün açılır. Biz yapışırıq elə onunla, niyə belə oldu, qəmlənirik, illərdən problemlərimiz həll olmur. Onun narahatçılığını apar Allaha denən ki, mən istəmirəm, ümumiyyətlə, buna görə narahat olum. Məsələn, 100 min əlimdən çıxıb-çıxıb. Denən, deyər ki, ağzın istəyir də danışırsan, bizə olan bizə olur. Amma indi yolu belədir. Çıxıb əlindən çıxıb, düzdür, təbii, yenə deyirəm, birinci adam narahat olur. Amma diyanma narahatlığın üzərində ged, Allaha denən ki, mən istəmirəm 100 min, milyon, milyard məni narahat eləsin. Heç bunu denən, istəmirəm də bu məni narahat eləsin. İstəmirəm narahat eləsin deyəndə, bir dəfə, iki dəfə, beş dəfə, buna görə qəmlənim ki, mən niyə narahatam, Allah götürür, bir də görsən, düyünü açır, onun kompensasiya eləyir sənin üçün. Bəzən də eləmir ki, eləmir. Amma çox vaxt eləyir, çox vaxt təmizləyir. Sözümü bitirirəm vaxtınızı almayayım. Kərbəla hadisəsində də buna uyğun dərslər var, örnəklər var. Bütün mənfi qəmləri müsbətə çevirdilər onlar. Həzrəti Zeynəb s.ə.v. Aşura gecəsində
taqətsiz olur. Hüseyndən ayrılacağına narahat olur. Bu da mənfi qəm deyil, İmam Hüseyn imamdır. İmam Hüseyn imamdır. Ondan. Amma Zeynəb növbəti mərhələyə qalxmalı idi. Deyir, İmam Hüseyn əleyhissalam onunla danışır, əlini onun qəlbinin üstünə qoyur, onu aram eləyir, ovudur. İmam Hüseynin sözlərinin təsirindən Zeynəb növbəti əzəmət mərhələsinə daxil olur Aşura günü. Mən dünən dedim, mükaşifə halları ilə, mükaşifə nədir? Yəni, bəzi adamların gözündən pərdələr çəkilir. Bəzi insanlar ariflər olub ki, Kərbəlanın müəyyən səhnələrini məna aləmində müşahidə ediblər. Heç birinin taqəti olmayıb İmam Hüseynin başının bədənindən ayrılmasını görsünlər. Amma Zeynəbin qəlbində böyüklüyə bax ki, bir dənə şahid o idi. Tək şahid idi. Mən deyirəm, xanım Zeynəbi İmam Hüseyn dəvət edib, özü orada deyib, deyən ki, şahidliyə eləyəsən ki, mənim başımı bədənimdən diri-dirə ayırdılar. Bu mənzərəni görür Həzrəti Zeynəb. Həzrəti Zeynəb özünü necə ovudur? Həzrəti Zeynəb bilir ki, İmam Hüseynin bircə nigarançılığı var, o da xanım Zeynəbdəndir. Siz təsəvvür edin, kişi gedir, şəhid olur, Allaha qovuşur. Narahatçılığa əsas yoxdur. Narahatçılıq nədəndir? Bacım, qızlarım qalır namərd adamların əlində. Özünüzü hər bir kişi burada oturan özünü düşünsün belə. Öz ailəsini namərd adamların mühasirəsində qoyub gedir. Xanım Zeynəb nə düşünür? Xanım Zeynəb deyir ki, Hüseynin ki, yeganə narahatçılığı budur. Mən onu itirmək qəmini qoyuram qırağa. Mən ona ürək dirək verməliyəm. Onu özümdən arxain eləməliyəm. Gör Zeynəbin missiyası nədir? Odur ki, Aşura günü, bu heç bir ego, mən olmayan bir haldır insanda. O bunun dərdindədir, bu onun dərdindədir. Hüseyn narahatdır, Zeynəb qalır, Zeynəb narahatdır ki, Hüseyn niyə buna narahatdır? Odur ki, ürək dirək verir ki, mən varam, narahat olma. Qamçıya da dözərəm, uşaqları da qoruyaram, mən varam. Sən tam aram şəkildə gedə bilərsən meydana. Zeynəb bütün davranışı ilə, hərəkətləri ilə Aşura günü bu baxımdan İmam Hüseyni aram eləmək istəyir. Ona görə Aşura günü görürsən ki, Aşura gecəsi elədiyi taqətsizliyə eləmir artıq. İmam Hüseyni özündən tam aram eləyir. Hey ürək dirək verir ki, yəni məndən narahat olmam. Bu qəmi İmam Hüseynin ürəyindən çıxartmaz. Qəm deyəndə bu nigarançılığı.